insansan. Bəli. İnanılmaz zərif. Bugünə qədər təqaüd hələ davam edir. Maşallah. Maşallah olsun. Gənc istedadlar kitabı və öz adını, mən adımı o siyahıya. Gənc istedadlar kitab siyahıdası. Və doğrudan da mən onu da qeyd edeyim ki, heç bir dövlət başçısı, heç bir lider belə bir kitab özü yaratmayıb və heç bir ölkədə belə bir kitab yoxdur. Siz bugün elə bir mahnı seçməlisiniz ki, Könül xanım. Könül xanım, buyurun. Mən seçməyim. Qəlbimdə qaldın. Ay, nə gözəl. Olar. Ay, çox gözəl mahnıdır. Emin Sabitoğlu'nun Nəbi Xəzri. Çox gözəl bəstəkarımız və onun yazdığı və Nəbi Xəzrinin sözlərinə. Çox sevdiyim bir mahnıdır. Çox gözəl bir mahnıdır. Asif mənim, sağ olsun, Kərimov ümumiyyətcə elə mahnılar seçir ki, bəli. Və biz artıq o mahnılar içərisində, mən düşünürəm ki, Könül xanımdan bugün gözəl alınar. Alınar, yəqin ki. İnşallah. Alqışlarınız sağ olun. Alqışlarınız qiymət verək. Baxışlarımdır, həsrətli baxışlar.
çox-çox dəyərli sənətkarlarımız oxuyub, amma yaddaşlarda da imzalı səslər var. İnanılmaz dərəcədə gözəl ifa etdi. Dəyərlimiz, çox sevdiyimiz Aybəniz xanım Haşımova davam edəcək. Bu çəkilər sizdir, Görün xanım. Təşəkkür edirik. Amir, təşəkkürlər. Sağ olun. Çox sağ olun. Nuriyə xanım Hüseynova, dəyərlimiz, çox sevdiyimiz Nuriyə xanım. Xoş gəldiniz verilişimizə. Çox təşəkkür edirəm Nana xanım. Və gənclərimizə hər zaman dayağıq biz. Gənclərimizi çox sevirik. Bu gün də burada bizim gənc olmasına baxmayaraq çox istedadlı, gözəl səs diapazonuna malik olan bir Tural əyləşib. Bəli. Tural çox gözəl bir ifaçıdır. Və mən onun ifasını ilk gündən çox bəyənmişəm. Özünün ədəb ərkanını, yüksək mədəniyyətini çox bəyənmişəm. Buyurun bura, gəlin. Yenə burada gözəl musiqilərimiz var. Hər zaman olduğu kimi bir-birindən şirin, gözəl və bir mahnı görürəm. Burada istəyərdim o mahnını ifa edək. Dinə bilmədim. Dinə bilmədim. Musiqisi Ələkbar Tağıyev, sözləri isə Hüseyn Arifə məxsusdur. Mən bir daha ekran qarşısında əyləşən tamaşaçılarımızı salamlayıram. Gözəl bizim sənət yoldaşlarımızı, dostlarımızı salamlayıram. Nədir?
İlk defa sahilde gördüm onu.
üşütmə keçdi qəlbimdə İlk dəfə sahildə gördüm onu mən Gizli bir üşütmə keçdi qəlbimdə Murad müəllim, siz də buradasınız. Bizim gözəl xanəndələr də buradadır. Sonda bir bayat şirası eşidək, izninizlə. Hörmətli tamaşaçılar, mən istərdim ki, sonda Xaqan İnstrumental Ansamblini rəydən alqışlayaq. Bu gözəl müşahiyyət üçün bugün təşəkkürümüzü bildirək. Ansambl rəhbəri Asif Kərimov və bugünkü musiqi tərtibatçısı, musiqi redaktor. Təşəkkürlər Asif müəllim. Və sonda isə Bayatı Şiraz gələcək gözəl xanəndələrimizdən mən sizinlə sağlaşıram. Salmaq qalın. Yar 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 yar
Könlümün sevgili məhbubi mənim Könlümün sevgili məhbubi mənim Vətənimdir, vətənimdir, vətənim Mən xəlq eyləmiş əvvəlcə xuda Məni xəlq eyləmiş əvvəlcə xuda Sonra vermiş vətənim nəşvinuma Südüdün Südüdür kim dolanıb canım olub O mənim O mənim sevgili cananım olub Bəslərəm gözlərim üstə onu məyyən Ölərəm yavrum əldən əgər getsə vətən Vətəni sevməyən insan olmaz Vətəni sevməyən insan olmaz Olsa ol şəxsdə vicdan olmaz Südü dünyaya ürkeyim dolanıb canım olayım Südü dünyaya ürkeyim dolanıb canım olayım O benim sevgili cananım olup Vətəni sevməyən insan olmayaz Olsa yol şəxsi də vicdan olmaz ay dadı bedadaya Ya Aman aman, ya aman aman, bir de aman, aman aman.